Salam əziz və hörmətli Günas TV tamaşaçıları. Hər vaxtınız xeyr olsun. Daha bir növbəti verilişə bu axşam sizinləyik. Yenə hələlik yəni işlər davam edir studiyomuzda və bu məhdud görüntülərlə sizinləyik. Və eyni zamanda həm də sanıram daha növbəti, əgər hər şey qaydasında getsə, növbəti bir iki həftə yəni davam edəcək belə. Traktor tərəfdarlarını təbrik etmək lazımdır. Bugünkü nəticəyə görə nəhayət ki, yəni Mələvanı 1-0 hesabı ilə Səhənd stadionunda Ənzəldə səhv etmirəmsə, məğlub elədi. Hər halda 9-cu yerə qalxdı Traktor və belə davam eləsə, çox güman ki, hələ qarşıda çox oyunlar var və nəticələri və xalları öz xeyrinə dəyişə biləcək. Bugün iki əsas mövzu haqqında söhbətimiz olacaq. Keçən dəfə söz verdiyimiz kimi, birincisi məhbuslarla bağlıdır. Əlbəttə, biz Elçin bəydən, Hatəmdən xahiş eləmişdik. O, bu məsələlərlə bağlı daha çox bilgilərə malikdir. Amma hazır ol, yəni soyuq dəymədən dolayı eləyə bilmədi verilişimizdə bugün iştirak eləyə. Onun üçün mən çalışacağım ki, əlimdə olan adlar və bilgiləri sizlərlə paylaşam. Amma bundan öncə bu bilgini, məlumatı sizin diqqətinizə çatdırım ki, Süleymanı haqqında, bu Qasım Süleymanı ki, Sipahi Qotsun yəni fərmandehidir və cəlladlardan biridir, yəni qatillərdən biridir və Suriyada, İraqda tökülən qanlara şərik olan şəxslərdən biridir. Həmçinin bir çox Sipahi Qots tərəfindən dünyada həyata keçirilən terora rəhbərlik edən şəxslərdən biridir. Və son bilgilərdə, məlumatlarda deyilir ki, Hələbdə yaralanıb və ağır yaralıdır. 2 həftə öncə, yəni orada yaralanıb, 2 baş nahiyəsindən cərrahiyyə əməliyyat aparılıb və Tehranın Bəqiyyətullah bimaristanında hal-hazırda bəstəridir. Yəni, əvvəl Hələbdən aparıblar Dəməşqə, oradan köçürüblər Tehrana və Tehranda da Bəqiyyətullah xəstəxanasında və yaxud bimaristanda bəstəridir. İnsan haqları gözətçisi də Qasım Süleymanının Əl-Eys cəbhəsində ağır yaralandığını elan edib. Əlbəttə, İran tərəfi bunu təkzib edir və bütün yəni, İran mətbuatına baxanda onun öz dilindən yəni, təkzib edirlər ki, belə bir şey yoxdur. Amma o müddətdən bir yana çıxmır. Yəni. Bəlkə bu deyilənlər ola bilsin, hətta yanlış da ola bilər. Amma yanlışdırsa, hər halda özü niyə çıxıb bilgi vermir və yaxud özü niyə çıxıb elan etmir ki, mən diriyəm və yaxud bunlar namısı şahiyyədir filan. Amma hər halda görünməməsi bir daha bunu göstərir ki, bu həqiqətə uyğundur. Yəni, bunlar nə qədər çalışsalar da onu təkzib eləsinlər, bu imkansız. Bu verdiyim bilgilər təbii ki, Fransa mətbuatına əsasən və eyni zamanda həm də Əl-Ərəbiyyə bundan öncə də bu məsələni gündəmə gətirmişdi və insan haqları gözətçisi də ki, hər halda tərəfsiz bir qurumdur və onlar da dediyim kimi Əl-Eys cəbhəsində Hələbdə bunun yaralanması ilə bağlı bilgi veribdir. Ümid eləyirik ki, yəni, bu xəbər doğru olsun, çünki daha bir qatil bu yer üzündən əskilir. Ona görə ki, Qasım Süleymanı, dedim, İraqdan tutmuş, Lobnan, bu günləri Suriyə və bundan öncə də dünyanın müxtəlif yerlərində törədilən terror əməliyyatında birbaşa rəhbərlik edən, başçılıq edən bir şəxs idi ki, ümid eləyirik ki, yəni dünya belə bir insanın şərrindən yəni qurtara bilsin. Ya ən azından deyəsə olmasa, o cür başından yaralanıbsa, artıq bu qeyri-aktiv bir hala vəziyyətə düşsün. Bu qısa bir bilgi idi, məlumat idi, mən tanış etmək istədim. Başqa bir bilgi də bilirsiniz ki, təxminən dünyanın 190-dan çox ölkəsi hal-hazırda Fransadadılar və dünyanın yəni Cumhurbaşqanlığı səviyyəsindən tutmuş ta nazirlər səviyyəsinə qədər orada bilirsiniz, hər halda dünya böyük bir böhranla üz-üzədir. Yəni, indiki
İranın başçılıq etdi ki, bu qətillər, terrorlar ki, dünyada törənir, bunlardan əlavə həm də bir çevrə, yəni təbiət bir fəlakəti yaşanmaqdadır. Və bu təbiət fəlakəti get-gedə dərinləşir. O cümlədən İran özü böyük bir böhran içindədir bu vasitə ilə də Urmu gölünün quruması məsələsi və yüzlərlə çayların quruması ki, bunların hamısının təbiətlə bağlı səbəbləri var. Yəni, İran dioksidi kərbon tolid eləməkdə dünyada 7-ci məmləkətlərin sırasındadır. Yəni, harada müsbət bir işlər varsa İran axırıncıdadır, harada mənfi bir işlər varsa birincilərdədir. Və bu məsələdə də birincidədir. Yəni, dioksidi kərbon bilirsiniz, yəni bütün nə qədər bu karxanələr var, məvad-ı şimyailər var filan, onlardan tolid olan bir qazdır. Və o qaz hər halda həm insan orqanizminə, həm də ki, təbiəti məhv etmək üçün zərərli və ziyanlı bir qazdır. Və eyni zamanda 7-ci sırada ola-ola, siz təsəvvür edin ki, ildə 410 milyon ton dioksidi karbon İranda tolid olunur. Ona görə də İranda hər yer quruyur, hər yer məhv edilir. İndi güya ki, İranın nümayəndəsi öz çıxışında bildirib ki, bunlar səy göstərəcəklər ki, 4% bunu azaltsınlar və 4% yəni bir belə böyük bir rəqəm də deyir. Amma bu da çətin. Çünki bunlar üçün bəşəriyyət, bunlar üçün təbiət önəmlidir. Pastarlardır, onların əlindədir, sifahın əlindədir. Bunlar üçün nəyin bahasını olur olsun, pul para qazanım. Pullanım, varlanım, uşaqlarımı, balalarımı göndərim, geçsin dünyanın ən gözəl yerlərində, Amerikada, Kanadada, Avropanın ölkələrində filan geçsinlər, orada oxusunlar, məskunlaşsınlar, rifahda olsunlar, özlər üçün asayiş təşkil eləsinlər filan. Bunların hədəfi bundan ibarətdir. Və yaxud o pullarla, paralarla o müxalifləri əzib dağıtmaq, bunlar yalnız və yalnız belə işlərə daha çox yarayırlar. Ona görə, deyilənə görə 9 gün müddətində hər halda bu davam edəcək, amma dünyada ən tarixi olaydan, hadisələrdən biridir. Əgər razılaşa bilsələr və həqiqətən də bunun qarşısını ala bilsələr, təbiət yenidən özünə gələ bilər, yenidən hər şey, yəni gözəlliklər özlərini tapa bilər. Məsələn, Urmu gölünün özünə o məhv olan heyvanlar, o uçub gedən quşlar filan, niyə oradan, Urmiyadan, məsələn, uçur oradan hardasa bir 20-30 kilometr o tərəfə gedir Türkiyəyə. Bunun səbəbləri var. Ona görə ki, Türkiyədə çevrə o cür məhv edilmir. Yəni, bu, əlbəttə bu fərq eləməz. Bu qazlar hava vasitəsilə hər yerə səpələnib gedə bilər. Amma İran bu işlə bağlı, çün, dedim, mənfi bir əməldir. Dünyada 7-ci ölkələrdən biridir, yəni. Mən söz verdiyimiz kimi məhbuslarla bağlı bu axşam biraz söhbət eləyəcəyik. Hər halda 18 abandan başlanan etiraz mitingləri İranın müxtəlif, yəni Güney Azərbaycanın müxtəlif şəhərlərində, o cümlədən bilirsiniz ki, Təbriz başda olmaqla, Urmiyada da həmçinin, Ərdəbildə, Meşkində, Sulduzda, Zəncanda, Tehranın özündə və bəzi şəhərlər, bəlkə ola bilsin ki, mənim xatirimdədir. Bu etirazlar bəlli səbəblərdən siz bilirsiniz, onu təkrarlamaq ehtiyacı yoxdur və buna görə də çox sayda bizim həmvətənlərimiz, soydaşlarımız rejim tərəfindən həbs olundu. Döylənlər oldu, işkəncə verilənlər oldu, hal-hazırda ağır durumda yaşayanlar var və bütün bunların hamısı göz qorxuzmaq, yəni insanları mitinglərdən, xiyabana, küçələrə tökülməkdən çəkindirmək. Rejimin köhnə üsullarıdır, yəni İran 40 ildir, yəni bunlar bu qorxu hürkü içində milləti yaşadırlar. Yəni, bir nəticə də almayıblar, almayacaqlar da. İndi biz verilişimizin ikinci qismətində ki, Xamenei'nin qərb gənclərinə, yəni cavanlarına xitabən
bir bəyanatı var. Onun üzərində söhbət eləyəndə yəqin ki, bir çox məsələlərə də həm də toxunacağıq. Amma bu axşam söhbət məhbuslardan gedəndə təbii ki, bu nə ilkin məhbusdur, nə də ki, axırıncı. İllərdir, yəni həbsdə olan soydaşlarımız var və yəni ağır cəza verilən soydaşlarımız var, hal-hazırda zindanda olanlar var və bu günlərdə 18 Aban etirazından üzü bu tərəfə çox sayda, yəni həmvətənlərimiz, soydaşlarımız həbs olundu. Bunlardan bəzilərinin adları da bizdə var, sizlərə təqdim edəcəyik. Bu adların içində buraxılanlar da var, buraxılmayanlar da var, amma ümumi əlimizdə olan adlarla mən sizi tanış edəcəm. Və bir daha təkrar edirəm, bu adlar mükəmməl deyil. Yəni, tamam əlimizdə çatan adlar deyil. Və biz dəfələrlə demişik, yenə də deyirik ki, hər kəs ailəsində evə gəlməyənlər var o hadisədən sonra və yaxud bilirlər həbs olunublar, bizə xəbər eləsinlər. Bizə xəbər edə bilmirlərsə, bu doludur indi o qədər söz çatdırmaq üçün şəbəkələr yalanım. Yəni, internet şəbəkələri vasitəsilə eləyə bilərsiniz. Telegram var, Facebook var, nə bilim, YouTube var. Çoxlu Viber var, WhatsApp var, Twitter var, çoxdur yəni. İndi bunlar, o mən populyarları tanınmışı deyirəm ki, İranda da istifadə olunur, xüsusən də Telegram. İndi demək olar ki, İranda hər kəs bunu bilir və hər kəs ondan istifadə edə bilir. Həm bir proqram baxımından yüngül proqramdır və o açılması, yazması, göndərilməsi nisbət başqa çatlara nisbət daha rahatdır. O anlamda, yəni Telegram indi İranda çox məşhur, yəni bir proqramdır ki, İran dövləti dəfələrini cəhd göstərdi ki, bunu bağlamaq, amma hələlik müvəffəq ola bilməyib. Bu vasitələr də yəni eləyə bilərsiniz, siz bilgiləri, məlumatları ötürəsiniz. Xüsusən də məhbuslarla bağlı, yəni həbs olunanlarla, tutuqlananlarla bağlı ki, həm 18 Abandan ki, 5 gün müddətinə davam elədi və eyni zamanda həm də ondan sonraki traktor Siyah Camaqan oyunundakı çoxlu soydaşlarımız həbs edildi. Kimin yəni, əlində hər hansı bir imkanat varsa, bu məhbuslarla bağlı bizə göndərilməsini biz xahiş edərdik. Mən bir sıra adlarla sizi tanış etmək istərdim. Məsələn, Urmiyədən Meysəm Tofiq, Hadi Hacızadə, Əmir Rıza Məhəmmədi, Mehdi Təhməzi, Ulduz Qasimi, Məhəmməd Şirzad, Mehdi Şirzad və Hamid. Əlbəttə, burada dedim, məsələn, mənim özümün dəqiq bildicim Ulduz Qasimi bir zəmanət nəticəsində azad olunub. Və burada azadlığa çıxanlar da təbii ki, var. Yəni, söhbət onunla deyir ki, indi əsas olaraq tutulanların ki, bizdə adları var və bu yolda Azərbaycanın müdafiəsi yolunda həbs olunublar, onlardan söhbət gedir və onların adları da mən sizə təqdim edirəm. Ərdəbildən Rəhim Qulami, Əli Xeyrxah, Meysəm Culayi, Murtəza Pərvin, bəzən adlarla əgər tələffüzü də doğru olmasa, hər halda üzr istəyirik, çünki Fars dilinin və yaxud ərəb əlifbası ilə yazılmanın qüsurları bundan ibarətdir. Səid Sadiqi Fər, Tohid Əmir Əmini, Əli Vasiqi, Vədud Əsədi, Fərşid Piçaqanlu, Möhsün Möhsünzadə, Həbib Sasaniyan. Bunlar da həmsinin, yəni hamısını zindanda döyür, amma olanlar da ola bilər, biz dəqiq, təəssüflər olsun ki, bunları dəqiq bilmirik, bunların hansı azadlığa buraxılıb və hansı hal-hazırda zindandadır. Amma ümumilikdə dedim, təkrar edirəm ki, o həbs olunanların adlarını biz nəzərə çatdırırıq. Rəsul Rəzəvi təbii ki, Təbrizdəndir, Səccad Əfruziyan, həmçinin Fərdin Əfruziyan. Məsələn, bizim bildiyimizə görə yüzlərlə Təbrizdə həbs olunanlar var, yüzlərlə. Amma hələlik mükəmməl, yəni bir adlar bizim əlimizdə olad, o təəssüflə yoxdur. Rəsul Rəzəvinin haqqında mən demək istərdim ki, dəfələrlə həbs olunub və
yenicə, yəni həbsdən azad olunmuşdu, yenə də təkrar tutulub və aldığımız bilgilərə əsasən ona çox ağır işgəncələr verilir. Yəqin ki, bəlkə sabiqəsinə görə, bəlkə məsələn, uzun müddət zindanda qaldı filan, təkrar gedib səhniyə, xiyabana, küçəyə, o cür ondan bərxord edirlər, amma bu vəhşi bir bərxorddur. Yəni, hər kəs bilir ki, 18 Abandakı bir fitilə, bir fitinə cəriyanının əleyhinə olan bir hərəkət idi ki, millət ayağa qalxdı, sözünü dedi, o proqramı qapatdı və baxmayaraq ki, İran dövlət səviyyəsində yəni rəsmlər gəlib millətdən üzr istəməyiblər və bu məsələyə açıqlama gətirməyiblər, amma hələlik bura qədər yəni sözlərini dedilər və heç də hər şey bitməyib. Yəqin ki, yəni lazım olarsa, zaman, vaxt icab edərsə, yenə də millət səhnədə olmağı bacaracaq. Bu şübhəsizdir və biri də fikirləşməsin ki, elə biz ordunu tökdük, nirunu tökdük, dağıtdıq və bunlar, yox, yəni bunlar özləri də, dövlət özü də çox gözəl bilir ki, yəni millət istəsə səhnədə qala, necə ki, şahı devirmək üçün başladılar və sona qədər də xiyabanda, küçədə qaldılar, ta onu məmləkətdən qaçana qədər. Onun üçün, yəni istəsələr, yəni inqilabi bir qalxınma olsa, 100-100 o millətin qarşısında hər hansı bir qüvvə durub və dayana bilməyəcək. Burada Qoşaçaydan, yəni Miyandabdan bir ad var, Mehdi Deyhəmi, ki hal-hazırda deyilənə görə buraxılmayıb və həbsdədir. Və Rəsul Rəzəvi cildi adlarını bayaq çəkdim, onlar da həmçinin yəni həbsdədirlər. Meşkindən Aydın Zakiri, Əli Feyzi, Beytullah Bərzigəri, Sina İmami, Şahin Dövlətabadi, Fərşad Sadiqi, burada yəni əlimizdə olan bilgilərə əsasən Şahin Dövlətabadi ilə Fərşad Sadiqi 50 milyon vəsiqə qarşısında azadlığa buraxıblar. Amma Aydın Zakiri, Əli Feyzi, Beytullah Bərzigəri, Sina İmamı haqqında, yəni buraxılmaları haqqında bizdə hər hansı bir bilgi məlumat yoxdur. Eyni zamanda həm də bildiyiniz kimi traktor və siyah caməqan oyununda çoxlu soydaşlarımız həbs olunub və bunların siyahlərini mən sizə təqdim etmək istərdim ki, Mehdi Şərifi, Məhəmməd Şirzadə, Mühəndis Cəfərpur, Hadi Hüseynzadə, Məcid Nəqizadə, Mehdi Nəcəfi, Məhəmməd Babayi, Fərzad Heydəri, Fərzad Nəsiri, Əhəd İbrahimpur, Məhəmməd Baqir Hərirçi, Cəfər Cavadpur, Şahin Şirnicad, Rəsul Məhəmmədi, Kərim Hüseynzadə, Rıza Purfəllah, Şahin Cəbraili, Siyamək Məhmudi, Möhsün Hüseynzadə, Əli Rəşidi, Həsən İbrahimpur, Əmin Sərrac, Yavər Sultani, Cavad Sultani, Məcid Cəfərzadə, Canbəxş Sultanzadə, Həsən Cəmali, Məcid Nəqizadə, Məhəmməd Nəqizadə, Meysəm Xəlqi, əgər düz tələffüz eləyirəmsə, ki, Germidəndir. Əlbəttə, burada Təbrizdən var, Makıdan var, Əhərdən var, yəni qarışıqdır. Yəni, bu Xoydan var, Germidən var, bu adlar ki, indi traktor siyah caməqanda tutulanlardır. Bunların siyahlarının adlarını mən oxudum ki, bunların bir çoxları deyilənə görə vəsiqə qarşısında azadlığa buraxıblar. Amma yenə də son aldığımız bilgilər əsasında Cəfər Cavadpur, Kərim Hüseynzadə, Canbəxş Sultanzadə, Əmin Sərrac, Məcid Nəqizadə, Məhəmməd Nəcəfi bunlar həbsdədirlər. Amma qalanları haqqında, həbsdə olmaları haqqında bilgi yoxdur. Ola bilsin ki, mən yenə də deyirəm. Bunlar
Hətta bu həbsdə olanlar da son günlərdə müvəqqəti buraxıla bilərlər. Amma hər kəs hamı buraxılmayıb. Və necədir indi bunların durumları, vəziyyətləri? Yəni, indi mən deyirəm ki, biri də buraxılıb, biri də həbsdədir filan. Əsas budur ki, buraxılanların hamısı müvəqqəti olaraq zəmanətlə azadlığa buraxıblar. Bunların yenidən məhkəmələr olacaq. Və bunlar məhkəmə hakim qarşısına çıxacaqlar və öncədən ittilatın hazırladığı hər kəsin haqqında özünə görə neçə ay və yaxud neçə il müddətinə zindandan məhrum olacaq, bunu hakim yox, bəlkə ittila təyin edir. Yəni, hər şəhərin özününki, Zəncan Zəncanda, Əhər Əhərdə, Meşkin Meşkin, Təbriz Urmu, yəni, hər şəhərin özünün orada ittilat idarəsi adamları məhkəməyə göndərəndə onların ardından qalın bir pərvəndə göndərir və onlara hökm oxuyur. Ki, məsələn, bu adamı nə qədər zindanda saxlayın. Bunu hakim yox, ittila təyin edir. Və çünki məhkəmə sistemi yoxdur, məhkəmə sistemi daha doğrusu var. Təşrifatı məhkəmədir və sifarişlə çalışan işləyən bir məhkəmədir. Onun üçün bu məsələ İran üçün, mən deyərdim ki, ümumi İran üçün böyük bir müşküldür. Orada yaşayan hər bir vətəndaş üçün böyük bir müşküldür. Sifarişlə məhkəmədə qərarın verilməsi. Bunun üçün Güney Azərbaycandan olan bu olaylarda, hadisələrdə həbs olunan bizim soydaşlarımız, təbii ki, çoxları ağır vəsiqə qarşısında, kiminsə atası, anası, kiminsə qohumları, evi girov qoymaqla, iş, biznes yerini girov qoymaqla, nə bilim, çək filan girov qoymaqla bunları azadlığa buraxıblar. Amma əslində bunların heç birisinin həqiqətən də heç bir cürmü və günahı yox. Dinc bir miting idi, elan elədilər, etiraz mitingi və bunların önünə məsullardan da düşmüşdülər. Yəni, millət vəkilləri var idi, nə bilim, ustandar var idi, şəhərdar var idi, onların nümayəndələri var idi. Çünki bu bir məsələ idi ki, bu buna rahat bir şəkildə hər hansı bir pan donu geydirmək mümkün deyildi. Bilirsiniz də, pan mod olub. Yəni, nəfət çəkirsəm, pan türküstlər ilə gəldi, nə bilim, filan-filan belə oldu. Yəni, bunlar sözləri qurtardığı zamanda, yerdə və məntiq qarşısında aciz qalanda töhmətə keçirlər. İran İslam Cumhuriyyətinin quruluşundan üzüb bu tərəfə bunlar yalnız bundan yaşayırlar. Böhtan at, ittiham at, həbs elə və şü qabağa apar. Ancaq həqiqət nə idi? Həqiqət bu idi ki, ora tökülən, xiyabana tökülən, küçələrə tökülən on minlərlə Güney Azərbaycanlıların haqlı istəkləri var idi ki, dövlət televizyonu tərəfindən təhqir olunmuş bir millət idi. Yəni, istər-istəməz təbii olaraq o millət o reaksiyanı göstərməli idi və çox dinc bir şəkildə, insafən, çox məntiqli bir şəkildə bunu həyata keçirdilər və dövlətə ciddi bir, növbəti bir ciddi xəbərdarlıq verdilər, necə ki, ruhaniyə qırmızı kart göstərdilər və ardınca bu cür üstündən küçəyə keçmədi, küçələr, xiyabanlar doldu etirazçılardan. Bu məsələ bununla da bitmir. Yəni, bu dövlət həməşə belədir. Xüsusən bu diktator dövlətlər təsəvvür eləyirlər, hesab eləyirlər ki, gələcəklər, tutacaqlar, qorxuzacaqlar, zindan kəsəcəklər, təhdid eləyəcəklər və bu məsələdə bununla yəni bitəcək. Sanki, məsələn, Azərbaycan elə o küçələrə çıxanlardan ibarət. Bax, Azərbaycan ondan ibarət deyil. O küçələr, o günləri tələb olundu ki, onların içindən, daxilindən gəldi ki, bir vicdan, bir səs gəldi ki, mən gedib etiraz etməliyəm. İndi burada yatan vicdanlar da var. Onlar zaman-zaman oyanırlar. Orada bir nəsl var, onlar müəyyən yaşa çatırlar, onlar gəlib gənc olurlar, yeni yetmələrdir, gənc olurlar və məsələnin mahiyyətini bilirlər. Yəni, bu bir dalğadır gəlir. Bu elə bir möhrələr deyir ki, öncədən yəni, sayını biləsən və tanıyasan ki, nədir filan, bunları da aradan götür və bir hərəkət beləliklə də yazsın. Yox, bu bir milli bir məsələdir. Bu Azərbaycandır. Yəni, bunun
Siz təsəvvür eləyin ki, 85-ci ildə xiyabana çıxan, küçüyə çıxanlar, orada tutulanlar, ölkəni tərk edənlər, filanlar, bəlkə bir 2%-i 18 abanda çıxmamışdı. Yəni, onlar döyürdü. Onlar yeni nəfəs idi, yeni nəsl idi. Cavanlar idi, gənclər idi. Və o 85-ci ilin o xiyabana küçələrə çıxanları da bir məsələyə bir yana deyil. İndi onlar ola bilər, bəziləri təəhüdlüdür, bəziləri sabiqəsi var, zindan sabiqəsi var, hesab edir ki, nəsə, yəni, onlar da fürsət peşindədir. Onlara nə zaman fürsət yaranarsa, yəni, onlar o qədər də üstündən böyük bir il keçməyib. Deyəsən ki, bir 30 il üstündən keçib ki, məsələn, qocalıblar filan, 7-8 ilin söhbətidir. Onun üçün, bu məsələ ilə bu tipli mübarizə aparmaq, yəni bu cür həbslərlə, bu cür qorxutmalarla, şişkəncələrlə əgər fikirləşsələr, düşünsələr ki, istədiklərindən nail oldular və bunlar bu mübarizəni qazandılar, söhbət dövlətdən gedir, yanlış bir təfəkkür, yanlış bir fikirdir. Biz dəfələrlə demişik, təkrar yenə söhbət eləyirik sizinlə, bir daha yəni bunu xatırladırıq. İran dövlətinin bütün bunların əvəzində bir çıxış yolu var. Bu millətin səsini eşitmək. Eşidirlər, yəni qulaq ardına vurmamaq. Bəyəm, Ruhani bilmir ki, Azərbaycanda nə baş verdi, Xameneyi bilmir nə baş verdi. Çox, çox gözəl bilirlər. Ən birinci İranda nə baş verirsə, onlar bilir. Yəni, mən yenə deyirəm, bu elə bir bariz bir misaldır. Necə olur Ruhani 5 dənə, 3 dənə qızın hansısa gedib ölkədə futbol oynamasını bilir ki, bunları qoymadılar gedə, ona müdaxilə eləyir, onların işlərini həll eləyir. Amma yüz minlərlə insanların küçəyə tökülür orada və dünyanın bütün televizyonları, bütün mətbuatı yazır. Ruhani bundan xəbəri yoxdur, xəbəri var. Niyə münasibət bildirmir? Ona görə ki, o milləti sevmir. Ona görə ki, o millətə düşməndir. Yəni, bunlar Azərbaycan düşmənidirlər. Bu, rəy üçün gəlmişdi, orada cür yaltaqlıq eləyir Durmiyədə və yaxud digər şəhərlərdə. Mən deyir, siz göz yaşı ilə doldurmaq istəyirsiniz Urmugölün, amma mən milyardlar filanlar xərc qoyub söz verirəm ki, Urmugölün məsələsini həll eləyəcəm və s. kimi. İrqıçılığa son qoymaqdan danışdı, amma bunun zamanında ən çox irqıçı siyasət yəni yürüdülür. İrqıçılığın buyunuz olmaz, fitlə özü bir nümunə idi. Bu, Ruhaninin Azərbaycana olan mövqeyidir. İstər Cumhurbaşqanlığı postunda, istər o zamanki Əmniyyət Şurasının katibiydi, baş katibiydi və yaxud o zamanki parlamanda oturmuşdu. Hər zaman, həmişə bu adam Azərbaycanla düşmənçilik edir. Mən də çünki Cumhurbaşqanlığı bunu deyirəm. Bu adam deyəndə tək o deyil. Xameneydən tutmuş da nə qədər səlahiyyətli adamlar var. Bir Azərbaycanı və bizim millətini görməyə gözü yoxdur. Qəbul etmirlər. Özləri çox yaxşı bilir. Gedici tezi, yəni o tərkibdə qala bilməz. Bu siyasətlə, yəni bu cür millətin kütləvi bir şəkildə evladlarını həbs etməklə və o cür radio televizyonlarda milləti təhqir etməklə bir milləti o tərkibdə saxlamaq imkanı yoxdur. Mümkündür. Yəni, bu təbii zəlzələ ilə də olmuş olsa, bu torpaq bir-birindən ayrılacaq. Yəni, buna, indi bunların bir şəgirdi var mollaların ki, din məsələsini qoyub ortalığa, bizim din birliyimiz var, bizi birləşdirən hələ dildən əlavə dindir və o da şiəçilikdir, burada da yanılırlar. Necə olursan, şiəçilik, əgər şiəçilikdirsə, şiəçilik bizi birləşdirirsə, o zaman bəs Güney Azərbaycanlıları da əksəriyyəti şiədir. Və mərkəzi Tehran hökumət də şiə məzhəbdir. Bunu əsası, qanun əsasında da buna yer verib və yazılıb. Necə bir dövlət öz dini hesab etdici və şiə məzhəbli bir milləti bu cür gəlsin, rəzalətli bir şəkildə təhqir eləsin. Deməli, bu da yalandır, kökündən yalandır.
Sadəcə bizim o zaman ki bizim millətimiz, yəni Güney Azərbaycandan olan bizim soydaşlarımız türk şiəçiliyi ilə fars şiəçiliyi fərqinə vardılar, onda hər şey üzə çıxacaq. Onda bəlli olacaq ki, yəni bunlar din adı ilə, yəni Güney Azərbaycandan sui-istifadə edirlər. Onda bəli, onda hər şey bəlli olacaq. Bu günləri istifadə edirlər, bu günləri su istifadə edirlər. Güney Azərbaycanlılardan bunlar əsrlər boyu eləyiblər və bu gün də elə həm məhz bu şiəçiliklə bağlı. Amma nə zaman bunun fərqində oldular ki, fars şiəçiliyi, hətta onun o fars şiəçiliyin fəlsəfəsi türk şiəçiliyi ilə çox-çox fərqlidir, yerlə göycək fərqlidir. O zaman hər şey öz yolunda olacaq. İndi siz bu gün diqqət edin, təlimlərin və təbliğatların nəticəsində ən çox sünnilərə qarşı və onların liderlərinə qarşı söyüşlər aparılan ilə Azərbaycan məscidlərində və mərsiyaxanlarının dili edəcək biz təəssüflər olsun ki, eşidirik. Amma məsələ belə deyir. Yəni, bu, əgər həqiqətən də İran bundan sui-istifadə etməsəydi bu şiə kəlməsindən, o zaman necə ola bilər bugün Türkiyəni qoyub, Azərbaycanı qoyub Rusun yanındadır, Rusun siyasətini yürüdür. Əgər hələ biz ümumi İslam dinini belə götürəndə. Bu imkansızdır yəni bu. Əgər din birləşdirirsə, məzhəb birləşdirirsə, o zaman Quzey Azərbaycan şiə məzhəbdir. Gedib Nardaranda o fitnə toxumunu salmaq üçün, millətlə orada dövləti qarşıya qoymaq üçün, onun əvəzinə daha da yardım elərdi. Daha da yardım göstərərdi Azərbaycana. Ki bizim, hər halda bizim dövlətçiliyimiz uzun müddətdir, filandır. Biz sizdən ərazi baxımından böyüyük, biz qüdrətliyik, filan. Yardım, bir növ yanı yardım elərdi. Gedib bir iddəni orada avaraları gətirib, orada qumda təlim verib, tərbiyə verib, qaytarıb orada şəhərdə ixtişaş filan salmağa. Ədalətdən nədən danışır o talih var, onların nümayəndəsi də. Allaha imama and içir ki, bu Azərbaycan naminə bunun heç bir əlaqəsi, ilgiləri, heç bir şey əlaqəsi filanları yoxdur. Gəlir bu cür söhbətlər eləyir. Amma bəyəm məişət problemi tək elə Nardarandadır, başqa bir yerlərdə yoxdur. Millət bilmir yəni nə etməlidir, nə qayırmalıdır. Hamı bilir, dövlət də bilir, Azərbaycan milləti də bilir. Bunlar İranın təxribatı və fitnəsidir. Və bu günlərdə ən ciddi onlara dəstək verən İranın, baxın, ittilatın, gedin oxuyun mətbuatını. Yəni, o anlamda bunlar İran dövləti sadəcə əlinə fürsət düşüb su istifadə edir. Millətimiz nə zaman başa düşsə, gözün açsa, ki, şiəçilik adı ilə bunlara zülm edir, o zaman əmin olun ki, bütün xətlər, hər bir şey parçalanacaq və ayrılacaq. Bizi, Güney Azərbaycanı bu tipli rejimlə birləşdirə biləcək heç bir şey yoxdur. Əgər olsaydı, nədən millətimiz bugün zindandadır? Axı, nə edib bu millət? Xiyabana çıxıb şuar vermək, və bir fitnəni məhkum etmək anlamı budur ki, kütləvi bir şəkildə, indi burada siyahilər oxudum, hələ əlimizdə olandır, 100-ə yaxın siyahidir. Bunları gətirib zindana tökmək, bunları gətirib zindanda saxlamaq, budur, yəni qardaşlıq və din birliyi, şiə, məzhəb birliyi budur. Bəlkə sual yarana bilər ki, burada öz-özləri bir-birini həbs eləyir, tutur, doğrudur. Yəni, amma əmir mərkəzdən gəlir, söhbət əmirdir. İndi hər, təbii ki, məmur var, deyir, məmur əmi məzur. İndi Azərbaycanın özündə də, müxtəlif şəhərlərində də bunlar dövlət məmurlardır, dövlətə çalışırlar, dövlətdən pul alırlar. İndi vicdanlısı da var, vicdansızı da var. Bunların hamısı bəllidir, amma sonda mərkəz idarə edir, əmr mərkəzdən gəlir. Bunların hədəfləri bir hərəkatı hansı bir vəzihlə yoldan olsun yatırsınlar və bu qeyri-mümkün. Biz bunu elan edirik, dəfələrlə elan etmişik və millətimiz də bunu açıq şəkildə
gəlib dəfələrlə bunu bəyan edib. Ola bilməz, milləti eşitməlisən. Millətə sözünü eşitməlisən. Bir proqram, məsələn, 3 nəfəri işdən çıxartmaqla, 3 nəfəri bir dənə proqram bağlamaqla bu məsələ həlli tapılmayacaq, bitməyəcək. Onlarla kanaldır hamısında dövlətin əlində ayrı bir yerdən partlayıb başqa bir formada çıxacaq. Ona bənzər, ona təkrar. Təməli bir iş görmək lazım. Millətin hədəfi, məqsədi budur. Əks təqdirdə ki, bunların heç birisi görünmür. Biz 100% əminik ki, yəni o yol ki, bunlar özləri seçiblər və bu yol bəllidir. Yəni bu yolun Güney Azərbaycan məsələsi, mən bir daha təkrar edirəm, əgər həqiqətən də millətimiz ki, əksəriyyəti şiə məzhəbdir, Fars şiəçiliyinə, Türk şiəçiliyinin fərqində varandan sonra Mərkəzi Tehran hökuməti Güney Azərbaycanın bu məzhəb deyə bu şiəçiliyindən sui-istifadə edib, onu nə istəyir, onları istədiyi formada idarə edə bilməyəcək. Onda nə zindanlarımız olacaq, nə məhbuslarımız olacaq və alnı açıq, başı uca o böyük millətlərin sırasına qoşula biləcək bir səviyyəyə çata biləcəyik. Yəni, bunu hər kəsin əminliklə bilsin ki, bizim hal-hazırda yeganə müşkülümüz odur ki, və görürsünüz də ki, bu olaylarda necə sui-istifadələr etdilər, həmən bu məzhəb məsələsidir. Buna biz gələcəkdə yəqin ki, imkan olsa biz hətta mütəxəssislər, yəni bu dini baxımından bəzi mütəxəssislər də biz indi hələlik bu stadiyomuzda bir sıra işlərimiz gedir, dedim, çox məhdud bir imkanlarla biz bu efirləri sizə təqdim edirik. Ona görə də münasib bir zamanda mütəxəssislər vasitəsilə bu məsələlərə biz dönəcəyik ki, o bilgiləri də sizlərə biz təqdim edəyək. Əhməd bəy, çox xoş gördük. Mən bir sıra yəni əlimdə olan siyahlar var idi həbs olunanlarla bağlı. Əlbəttə, bütün bunlar bu soydaşlarımız ki, insan haqları, hüquqları ilə məşğul idilər, onların vasitəsi ilə almışdıq. Ona görə sizin bir 2-3 dəqiqə zamanımız var. Sizin də bu məsələ ilə bağlı həm salamlaşın, həm sözünüz olsa bir 2-3 dəqiqədə buyurun, sonra biz növbəti, yəni mövzumuz var, ona keçəcəyik. Cavab verim mən. Həm sizə, həm millətimizə, həm vətənlərimizə salam ərz edirəm birinci və yəni əhatəli danışdığınıza görə mən çox əlavə eləməyim. Sadəcə dediyiniz kimi işarə elədiniz sizdə. Yəni, geci tezi var bu millətin sürətlə oyanmasının biz şahidiyik açıq aydın və həm tarix bütün dünyada, həm tarix İranda sübut eləyibdir və həm son müasir zamanda özəlliklə internetin, satellite-ın, televizyonun və mobil telefonların bu qədər yayılmasından sonra artıq heç kəs fikir eləməsin ki, bir nəfəri, 5 nəfəri, 10 nəfəri tutmaqla bir hərəkəti yatırmaq olar. Mümkün deyil. Tutulanların sayı az deyil. Güney Azərbaycanda tutulanların sayı az deyil. Amma bu tutulanların sayı həm də hərəkətin gücünü göstərir. Hərəkət o qədər güclüdür ki, hətta bəzi tutulanların haqqında heç məlumatlar da o qədər yayılmayıb. Məsələ, Əmir Möhsin Bənai Kazım dəfələrcə İranda tutulan məşhur milli faallardandır. Bizim bildiyimiz qədər, eşitdiyimiz qədər onu da tutub aparıblar, sonra ağır döyüblər, ayın 12-sində ya 13-də məhkəməsidir Əmir Möhsin Bənai Kazımın və ya onun kimi zindanlarımız vardır ki, hələ haqqında o qədər də bilgi yoxdur. Amma ailəsi bilir, yavaş-yavaş ailələri bilirlər, onlar da yayacaqlar bu xəbərləri və mən bir Azərbaycanlı olaraq heç bir Azərbaycanlının həbsdə olmasının və ya əziyyət çəkməsinin tərəfdarı deyiləm. Amma madam ki, rejim bu işləri görür, bu fürsətdən də istifadə edib, rejimin də məhkum olmasını, hərəkətimizin nə qədər güclü olmasını, hərəkətimizin nə qədər haqlı və sivil olmasını dünya ictimaiyyətinə çatdırmaq da vəzifəmizdir. Bu haqda mən öz növbəmdə Jala xanım Təbrizidən çox-çox təşəkkür edirəm ki, bildiyimiz qədər son tutulanlar haqqında bir çox yerlərə məlumat veribdir, o cümlədən Sazman-ı Millərin və ya Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Şurasına ki, Jenevdədir. Mən vaxtı bundan artıq almayayım. Təşəkkür edirəm. Qısa bir ara alırıq. Aradan sonra biz növbəti mövzu ilə sizinləyik. Dinastiyyə ilə qalın.